Ganja şehrinde bu Ganja şehri, Ganja. Hüseyin Hakim başta olmak şartıyla. Hüseyin Hakim değil ya, bu Hüseyin değil. Garibe oğlan. Nedesinin hiçbir problemi yok. Zamanımızda elim tabiatla yarışa çıkmış. Ürek de, böğrek de, dodak da, göz de, bedenden, bedene sürüklenmiş. Ey Hakim, gücüne inansan da sen bu yükü boynuna heç götürme gel. Ayırıp insanı öz aleminden ana tabiatla bəhsə girmek gel. Korkuram yaralar incidenle. Hele par vermemiş könlümün bağlı yaralar sarıldan sonra. Həkim, heyzim gəlsin axan qanıma, bu yerdə rəhm elə cavan canıma. Uzaqda yayan, gələn olmaz yanıma, bıçaqlar əlindən soldular məni. Sağlamdır bədənim, xəstəliyi bilmək, anam acım gəlsin qarşı. Sevgilim gözünü yaşına sürmez. Bu da bir dert olarak çox azizdir müqamat. Hər xanəndə üzə bilməz qoynunda dalğalanan bir dənizdir müqamat. Sən üsyan eləyən kargaha bax. Zabulda, seyahlar, dərdə, aha bax. Dalğalar nəviz qadır müqamat. Qalan üçün misilsiz qadır müqamat. Tüllü qadır üçün, burada ticaret mərkəzi. Hadi, əbəb, Moğlu zadı. Moğlu, əndur, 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 sesimiz de küçük olan. Çölümün zencudesinde dolaşık dünyanı gezdi muhabbet. Sen gelme, sen özüm gelme, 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 gel
şehitlerin minnettarını bildirirəm. Ve onların arzusunu isteyen yerine getirirəm. Ay Namik, mizra bu ülkeler. Könlümde bir yanık şarabı düşür. Türkü bala. Çok var bir adma tuşluya mahnı var aslında. Soldu bak vədəsiz uçur, uçadan. Vəhalı ürəyim həməndir, həmən. Oh tutup yanıram kərəm kərəm. Könlümə donan yanıq kərəm düşür. Biz başka dünyanın adamlarıyız. Burak çıkın gidin, aman günüdür. Uğursuz bir eşkin kurbanlarıyız. Burak çıkın gidin, aman günüdür. Mene çok ölüyen ve bir çatın olar. Yollara göz dikmek adetin olar. Ömürlük göz yaşı kısmetin olar. Burak çıkın gidin, aman günüdür. Məhəbbət olanmaz axı bu qədər. Sən məni kərəm tək yandırma hədər. Əsiri hərdən də azad edərlər. Burax çıxın gedim, aman günüdür. Elədik, nədə bilmirəm. Sən azad etsən də gedə bilmirəm. Mən ki, səni xoşbəxt edə bilmirəm. Burax çıxın gedim, aman günüdür. Aman günüdür. Siləmdə ateşdir, gözümdə yaşdır. Qalımdə qələmdir, yanıq kərəmi. Aləmi yandırıb külə döndərən ahımdır, aləmdir yanıq kərəmi. Sinəmizi dağlaşsa da, qardaş. Çaylar ki... Məcnun da, sənan da çox olmuşam mən. Ahı dumandan da sıx olmuşam mən. Sicayət deyiləm, yox olmuşam mən. Kerem'im, nelemdi yanık Kerem'i? Kerem'im, nelemdi yanık Kerem'i? Eşk olsun beyimizin güzel dostlarına. Azer kardeşimi salamıyorum. Namik kardeşimi salamıyorum. Rehman kardeşimi salamıyorum. Allah mübarek olsun. Kaşak, kaşak. Sağ ol kaka, sağ ol. Kaşak dedi ağa.